bütün dünya bilənlər, ən yaxşı, ən insanlı riyaziyyatıdır. Bugün sizin riyaziyyat əlbazı adlanan rəqəmlərim var. Nə xoş gördük. Əslində rəqəmlərin tarixi, bəşəriyyatı tarixi və qadim mücəsi yaxın çıxın. Bəli, bununla bərar rəqəmlərin ilk dəfə nə vaxt meydana gəlməsi barədə konkret bir tarix deməsi mümkün deyil. İlk insanlar rəqəmlər haqqında sadə də olsa təsəvvürlər var idi. Məsələn, onlar üçün insanların qolları sayılı, quşların qanları sayılı, en olduğunu bilmək o qədər də çətin deyildi. Və onlar insanın ayıqını sayılı, mağa ayıqını sayında iki dəfə az olduğunu bilmək, onlar çox da böyük bir elmiyə cəs etmədilər. Rəqəmlərin hər birini doğmağa, rəhbərli etməyi istəyir. Gəlin onları dinləyək, görək rəhbərli hazırlığa da aiddir. Bəlkə onlara köməkimiz dəyir. Rəqəmlərin içində hamıdan aşaq qalan, bir müddət əzirib günə tək gəlmişim. 9 saat mənim çevir babam bura batdər. Əgər qızam baş ayağına dönürüb altı olara, bu məsli rəhbəri elə özüm olacaq. İkinin iki misli, hər də iki qatıya. Bir ədə 4 həftə var, birində 4 fəsəl. Məslərin rəhbəri mən özüm olmalıyam. Davana. Düz danış, harbi. Sen ne yarandın, ne gel?
batırıyor. Səhv edirsən bir qardaş, boyunu alar və gəl. Gəl ki, sənin yanında yox, hürmətin mənim. Ancaq dünya ləmdə çoxdur şöhrətin mənim. Nə dedi, heç başa düşmədim. Uşaqlar, bu duvardan sonra gəl, sabaha dinləyək, bəlkə ondan da kəmək. Bu il birə gedirdi, bizim balaca gün, aparır çantada kitablarını hər gün. Günlərin bir günündə ağacının çantasında mübarizə başlandı, kitablar arasında rüziyyə kitabı deyir. Mən böyüyən kitabların içində ən ağıllı yüzlüyəm. Məni bilən hər kəsin hər şey asan olar, hər çətin məsələni çox asanlıqla tapar. Üskət süb ona, süzdü qaş gözünü, dilini saxlamaq söylədər sözünü. Nə olsun ki, zərifəm, özüm də ki, arıqam. Mən öz zərifliyimlə, adıma ki, layiqam. Mənim vərəqlərimdə bir səliqə görərsən. Mənə baxan hər adam, deyirsən də gözəlsən. Öyrədirəm mən kəsə, hüsur xətlə yazmağı. Sətrimdə gözəllik səliqə axtarmaq. Bu söz göydən ərib bağ, çatdı öz qaşlarını, əllərini uzadıb tutdu yoldaşlarını. Dostlar, mübahisənin bir axırı sonu yox. Kör körani özünə tərif edən də çox. Kitabların hər biri bir bilik mənbəyidir. Kitablar oxunanda dəyəri bilinibdir. Lakin bunu bilin, heç zaman olmaz. Əlifbanı bilməyən heç sizi də oxumaz. Odur ki, heç ölməyin bu qədər özünüzü. Loğazdan bir yolluq siz çəkin gözünüzü. Öyünməklə bilinməz kitabların dəyəri. Kitablardır hamının yaxın dostu gərəyi. Çox əzəcək.